Tərtər rayonu icra hakimiyyəti da onun yanına gelsən adamla küçə söyüşündən danışır. Bu adam konkret zülm eləyir ona. Və bu çavir arvadla qızla gedin nə qarsınız qayırın həyasızlar nə bilim. Camatla qobut danışır. Elə çıx qarşığı mənim özümləndir. Bizə götürüb deyir ki, gedin yəni hara şikayət edirsiniz eləyin. Yəni mənlik deyil. Mən sizə heç bir probleminizdə kömək eləyəsi deyiləm. Heç bir nətər deyim çətinliyinizdə kömək eləyəsi deyiləm. Mən getmişəm icra başçısı Müstəqim Məmmədovun qəbuluna. Mən dərdimi deyirəm. Ma deyir ki, sən surokda olmuşsan, deyirəm ha. Deyir səni yenidən suroka göndərəcəm, gedib bir də surok yatarsan. Ağlın başına düzələr. Xahiş edirəm cənab prezident. Buradan sizdən artıq dərəcədə xahiş edirəm. Bu məmurlar haqqında tədbir görəsiniz. Bizi cana yığıblar, ölüm həddinə çatdırıblar. Artıq bunlarla başarmaq olmur.